Mətbuata nə demək istəyərsiniz? Mətbuata? Bəli. Sözləri. Kanal 10-a nə demək istəyərsiniz? Mətbuata nə dedi? Bu gün 8 martdır. Siz gəlmisiniz bizi təbrik eləməyə. Aha, təbrik edirəm. Sizi təbrik eləməyə gəlməmişik. Hətta sizin Valentininizi də təbrik edirəm. Gəlsin, sənə də gəzəni insanlar və əsasən bu gəzəni. Siz nə istəyirsiniz? Dağılışım burada. Ay da dedi çekin ama sen. Eee kimse kızar da ama da geri gitti de. Çəkildə çəkməyəcək. Yaxşı, gəl. Tamam. Jurnalist, keç gördün nə? Eləmin, daha vurmayın, nə olar? Jurnalistdə daha vurmazlar ki, Allahımız olsun da. Tutkanlar var, tutkanlar var.